Mənim izləyən hər kəsə Allahın salamı olsun. Kanalıma xoş gəldiniz. Bu gün mən sizə yux yumuşaq, ətirli, çox dadlı olan şirin kişmikli sıxarı xəmirin reseptini paylaşacağam. Bunun üçün bizə 1 kilo un götürmüşəm, ələnmiş. 2 stakanın 1 barmaq başı qədər kişmiş, qara çörəyətu üzərinə 2 yumurta, yumurtanın birinin sarısı, yenə üzərinə əlavə edəcəm. 2 stakan ilıq süd bir stakan dolu şəkər tozu, 200 qram kərə yağı, əritmişəm ki, soyusun, xəmir istə əlavə edim. Bunu tam işlədilər. Sonra bir çimdik duz. Burada isə görsə əlavə qoymuşam. Bir yemək qaşığı un, bir yemək qaşığı maya və bir yemək qaşığı şəkər tozu. Yarım stakan da isti su, yəni qaynar yox, isti su. Bir sakit gedəcək xəmirlə. İlk öncə ola əlavə etdim hazırlayım isti suya şəkər tozunu şəkər tozunu azca qarışdırım ki, biraz içində ərisin. Sonra mayanı ona əlavə edəcəm, qızlar. Bunu ağzını bağlayıb işinə də çay dəsmalı, 5 dəqiqədir. Maya gözü aktivləşir. Xəmirə də əlavə edərsə, amma xəmirdə şəkər dəz olduğu üçün bilisiz ki, xəmirdə elə də gec gələcək. Mayalanma gec gedəcək, xəmir ağır ola bilər. Buna görə belə etdikdə 5 dəqiqəni salacaq. 5 dəqiqə artıq maya aktivləşir. Bunu qoyacam indi od aktivləşəndə mən quruları qatacam una. Buna ilk öncə şəkər tozunu qatıram. Qızlar çalışın siz də belə edin. Quru-quru qatanda bütün duz və sar kök, yarım çay qaşığı sar kök. Belə qatanda tam içində həll olur. E, amma şəkər tozunu südün qatanda, yəni tam e, necə başa salım. Tam həll olmur da yaxşı qalır. Belə olanda gözəl onun hər tərəfinə yayılır şəkər tozu istəy ilə bağlıdır. Mənə belə daha, daha rahat gəlir. E, Xəmir də ki 15-20 dəqiqəyə, maşallah olsun, görürsüz, burada artıq neçə qat köpüdü. Yarım stəkan su idi əvvəlcə. Yaxşı köpüdü. 5 dəqiqəyə maşallah olsun aktivləşir. Çalışın suyu çox qaynar eləməyin, nə də ilıq eləməyin, orta, yəni isti olsun. Sonra üzərinə ilıq süd də əlavə edirəm, iki stəkan. dasınla qarışdıracam. Sonra yumurtanın bir yumurta sarısını iki yumurtanın əlavə edəcəm. Onla yaxşı bir-birinə qarışdıracam. Yağı ən sonda vuracam ki e, tam yağı çəksin xəmir özünə. Elə daha gözəl olur, xəmir pamuq kimi yumşaq olur. Yəni biraz qarışdırın, ona yumurta, süd əlavə olsun ki, yəni yağı sonradan qatın. Bir də yağı birbaşa qatmayın, 2 dəfəyə qatın ki, yəni başa qat söz, elə ki sulu olacaq xəmir. Sonra məcbur un qatacaqsınız. Onda da xarlar quru olacaq. Amma yağı 2 dəfəyə qatanda gözəl özünü xəmir yağı çəkir. Görürsüz, burada bincəsini yağ çox görsən, ancaq tamam bütün yağı xəmir özünə çəkəcək. 200 qram kərə yağıdır. Üncədən əridin onu, gözün biraz istiliyə getsin, tam soyuq da olmasın. Çox isti də olmasın ki, yumurtalar xəmirdə Tamam yağı çəkirəm həm özünü. Da qalanı da əlavə edirəm. Artıq göz xəmli tamami ilə yağı çəkib, kiçik-kiçik də əlavə etdim. Qətiyən yağ qalmadı qabda gördüz. Yapışmayan xəmirdi, yum yumuşaq xəmirdi. Qızla bir dəminə xəmiri inşallah 2 dəfə yoğuracam. Yəni bir dəfə indi yoğurup qoyacam, gələcək Sonra yenə üzərinə basacağam, havasını çıxartacağam, 2 dəfə də yoğuracağam. Çünki məsxarın özəlliyi budur ki, həmin 2 dəfə də yoğrulusun. Sonra çünki siz də elə edin, 15 dəqiqə qalacaq. Artıq göz bax, xəmir tərpənib, gəlib 15 dəqiqə keçib. Təzədən onun havasını çıxardım, təzədən yaxşıca yoğururam. Muşa xəmirdi, maşallah olsun. Qoydum, bir dəfə də gəlsin. Artıq baxın, qızaxənmiz 2 dəfədir də gəlib, ətininə qapaq qoymuşdum deyə. Belə bu maşallah bu dərəcədə köprük. Yoxsa ümumiyyətlə topuş olu. İndi keçəyi hazırlamağına havasını alın rəngi, yumşaqlığı, maşallah olsun, möhtəşəmdir. İstəsəz kişmişsiz də edə bilərsiniz, qızlar. Yəni zövqə görədir. Bizdə kişmişlə daha çox xoşlanır. Qətiyyən də yapışmır, yəni, yapışmayan bir xəmirdir. Birdə mən indi burda onu 6 gündəyə ayıracağam. Siz istəsəz 3 gündə də ayıra bilərsiniz. Əgər çox böyük ölçüdə, sıxallıq topuş istəyirsinizsə, yəni zövqə görədir. Mən uşaqlara görə yəni çox topuşluanda istəmlər. Buna görə də çalışacağam ki, balaca sıxarlayım. İçinə də baxın, maşallah olsun, nə gözəldir. Mən həmişə bunu biraz çox bişirirəm. Bu dəfə çalışdım ki, gözəyəli edim həmişə. Bu səfər çalışdım ki, dəqiq olsun, reseptdə dəqiq olsun. Ona görə də bir porsiya nədin. Maşallah olsun, tezə qutarıb hazırlanan kicik qəze olur. 2 gün üstündə qası, yumşalığın heç itilmir. Kibdələri hazırladıq. Görsən, ona heç ehtiyac yoxdur. Sadəcə bir dəfə azca 10 səpdim, yəni hər səhfdə 10 səpmin ki quru olmasın həmimiz. O qətiyyən yapışmır bir-birinə, yəni unə ehtiyac yoxdur. Kibdələri balaca götürdüm. Otaqındələri indidən başlayıb gəlməyən. 10 dəqiqə qoyacağam pinçasın. Qızana çox saxlama ehtiyacı oldu. Sonra başını alıb yaymağa. Yaymağı da ki, yəni lavaş kimi yaymayın. İçində kişmişləri var, dağıdadır. Sadəcə fırladaraq düz şəkildə yayın. Yəni sizsiz siz, bax bu ölçüdə bucaq qalın da kəsə bilərsiniz. Mən biraz nazillətəcəm. Bu nazilliyə kəsərəm. Yəni zövqə görədir dediyiniz qəsdə kəsa bilərsiniz. Bunu da kəsa bilərsiniz. Belə paxlava kimi təqiq yəni, etməz, bişəndə hər cürə gözəl görünür. Uşaqların çox sevdiyi bir şirniyyatdır bizdə. Həvəslə yeyirlər. Məktəbə də qoyuram, məktəbçində yaxşıdır. Adətən məktəbi çalışıram ki, belə şirniyyatlar, sizin kimi şirniyyatlar hazırlayım ki, o şokoladlı çiçəmli şirniyatlarım balaca olduğu üçün bulaşdırır üstün. Buna görə çalışım belə şirniyatlar hazırlayım və gördüyünüz kimi nəticəsi möhtəşəmdir, maşallah olsun. Çox gözəl alındı. 180 dərəcədə 10-15 dəqiqəyə dərəcə, yəni baxırsınız üstü, altı qızardı, altı üst dərəcədə çox gözəl bişir, yəni tez də bişir, yum yumuşaq içində kişmişi də bol olur. Dadlı bexminyatdır. İnşallah ki bəyənəsiniz, inşallah ki hazırlayarsınız. Hindən hər kəs umş olsun. Məni izlədiyiniz üçün çox sağ olun. Allah razı olsun. Kanalıma abuni olsunuz. İnşallah kanalıma abunə olun. Mən dəstək olun, like edin. Gözəl yorumlarınızı gözləyirəm. Allah hər birinizdən razı olsun. Hər birimizin evi bol ruzi bərəkətli olsun. Abimizin canı sağlam olsun. Sağ ol.